Zakir? Aha. Məkənlərin baxımısan, eşitmişsən. Yox, eşitmişsən. Güclü alimdir, islah alimdir. Zakir Naik? Hə. Dəvətçi də Dəvətçi çox. Alim başqadır, dəvətçi başqadır. Məkənlərin Yox, yox. Deyək istəyir ki, dinlərin. Axir, alim başqa şey. Yox, bütün dinləri sən, indi mən bilmirəm o kimdir. O indi ola bilsin, dinlər barədə məlumatı var. Ola bilsin, ümumi məlumatı var. Bu, şəri elm demək deyil. Şəriyyət elm başqa şeydir. Allahın dini başqa şeydir. Bizdə, məsələn, nə qədər müstəariblər, müstəşriklər var. Ərəb şünaslar, şərq şünaslar var. Qasım Məmməd Əliyevdən tut, Ziyə Bünyadov, Allah rəhmət eləsin, bağışlasın şünahlarını. Bu şərq şünaslar ki var, onlar cahil deyirlər. Aydındır. Yəni, özlərinə görə bilgilər var. Amma onlar şəriət alimlərdirlər. Cavab yox. Onlar şəriət nə? Demək olar, bir əlaqələr yoxdur. Allahın dini ilə bir əlaqələr olubsun, danışa bilər. Onlar adətən, məsələn, Vasim kimləri, adətən ərəb dinini yaxşı bilirlər. Bir də İslam tarixini. Tarixi də düz bilirlər, demir, amma yaxşı bilirlər. Yəni, geniş. Amma orada batil şeylər, rafizilik, sahabilər belə gəldi, sifin döyüşü belə getdi, danışanda görsən ki, rafizi danışır. Aydındır. Hə. Yəni, bu nəsə demək deyil, şəriət elmləri başqa şeydir. Və ola bilər bir insandır, Allah subhanət olan ona danışıq qabiliyyəti verib, bəlağət verib, danışır. Hə. Ola bilsin, ingilis dilini, alman dilini bir-iki dənə dili bilir, yəni Avropaya çıxışı var dəvət baxımından. Və təbii ki, fərasəti var, hifzi var, biraz oxuyub, məlumatlıdır. Olubsin, dəvətçidir. Hə? Yəni, dəvətçi başqa şeydir. Alim başqa şeydir. Bu bir. Yəni, hər dəvətçi, o demək deyil, alimdir və ya elm əhlidir. Heç alim yox və heç elm əhlidir yox. Elm tələbəsi hətta. Ola bilər ki, dəvətçidir, heç elm tələbəsi deyil. Heç ona elm tələbəsi deyilməz. Qaldı ki, elm əhli və ya alim və s. Bu bir. Və ikincisi, ola bilər dəvətçidir, amma haqq üzərində deyil. Bəli, ümumən dəvət edər İslama. Çünki adətən onların dəvətləri xristiyan və yahudilərə qarşı olur. Aydındır, qeyri-müsəlmanlara. Ola bilsin, qeyri-müsəlmanlara qarşı oxuyu, məsələn, Əhməd Didat. Müəyyən, məsələn, məsələn, tutaq ki, xristianlıq haqqında məlumat toplayıb, İncil və s. lap orijinaldan öyrənib. Bu bir xüsusi, belə deyədi, sahədir. Bunda püxtələşib. Hə? Sən gelib Əhməd Didatdan şəriət məsələlərini soruşa bilərsən. Əhməd Didat özü gəlib bizdən şəriət məsələlərini soruşmalıdır. Bu bir, yəni elmlə bu başqa şeydir. Və ikincisi də ki, bu əla dediyim şey, o demək deyil, haqq üzərindədir. Ola bilər dəvətçidir, məsələn, bugün Avropada o cür, yəni adətən, yəni xristiyan və yahudilərə qarşı o cür dəvət aparan dəvətçilər ki var, onların əksəriyyəti, hətta mən deyərdim ki, 90%-ından bəlkə də çoxsu hizbilərdir, ixvanlardır. Onlar sələflər deyil. Və onların, yəni, indi biri sual verə bilər ki, niyə? Çünki onlar adətən görürlər ki, İslam içərisində dəvət apara bilmirlər. İslam içərisində onların bir dəvətləri yoxdur, dəvət apara bilmirlər. Yəni, İslam içərisində gəlsə, çünki İslam içərisində dəvət apara bilməsi üçün, və çox vaxtda ixvanlar, onlar bu sünni bölgələrdə yaşayırlar, axı, İranda zadda yaşamayacaqlar ki, şəhən dəvətləsin. Sünni cəmaatın qabağına nəyinə çıxacaqlar? Elmlə çıxmalıdırlar da, yəni əhlüsünnənin qabağına elmlə çıxmalısa əhlüsünnə alim. O elm birinci onlarda yoxdur. Elə bir alimləri yoxdur, şəriət alimləri. Nə deyəcəksən, sünnədən, dörd məsəb imamından, sahabət və tabinlərdən dəlillər nə rədd veriləcək? Ona görə onların belə deyək, dəvət maşını İslamın içərisində sönüb. Onlar elə bilir ki, öz içərlərinə qıraqdan adam istəyirlər. Və ona görə baxırsan ki, o şey bir növ yönəldiblər xristiyan və yahudilərə qarşı. Yəni, xristiyan və
yahudilərdən kimsə onun əli ilə İslam'a girəndə adətən onun əqdəsində qalacaq. Öz sahəsində onu saxlayacaq. Aydındır? Amma sual verilsə ki, yəni bir xristiyanın və yahudinin bir bidətçinin əli ilə İslam'a gəlməsi xeyirlidir, yoxsa kafir qalması, şək yoxdur ki, necə Şeyxülislam İbn Teymi Rahmanullah deyir, bir xristiyanın, yahudinin, bidətçinin, hətta bir rafisinin əli ilə İslam'a gəlməsi küfr üzərində qalmasından xeyirlidir. Aydındır, bu başqa məsələdir. Amma mən demək istədim odur ki, o yəni elə şeylərə allanmayın. Aydındır və elə yəni o şeylərdən uzaq durun. İndi ola bilər, məsələn, insan tutaq ki, məsələn, elm tələbəsidir, yəni biraz məlumatı var, o ola bilsin, onlardan kimdənsə istifadə edər. Məsələn, tutaq ki, Əhməd Didatın bəzi disklərindən, kasetlərindən oturub o münaqişələrini dinləyər, sırf xristiyanlara qarşı, aydındır, belə. Çünki onun orada başqa danışıq zadı yoxdur. Ki, bilmirəm, yəni, bari yoxdur, mən bildiyim yoxdur. Hə, belə. Amma belə ümumilikdə o şeylərdən uzaq durmaq. Xüsusən də indi adı Türkiyənin özündə nə qədər bidətçi dəvətçilər var. Və bütün kanallara ələ alıblar. Mətbuat, hamısı əllərindədir. Sələfiyə mətbuat verərlər. Sələfiyə kanal verərlər. Haqqıdısı, desin ki, yəni Allahdan qeyrisinə ibadətləmək şirkdir. Bidətlər olmaz. Təbii ki, yox. Ona qədər çıxır, görürsən, hərisi bir kanal alıb əlinə və biraz da bəlağət, danışıq, aydındır. Belə adamlardan sələfi elm əhli var. Ülkədə sələflər var, əlbəttə ki. Elm əhli var. Təbii ki. Sələfi elm əhlindən də sələfi tələbələr, elm tələbələr. Necə ki, bizdə, Azərbaycanda, məsələn, alim yoxdur ki. Azərbaycanda yəni, sələfi mənhəzli olan elm tələbələri var, aydındır. Türkiyədə də həmçinin. Hansılar ki, Mədinəni qurtarıblar, Məkkəni, Riyad, yəni Saudiyada elm alıblar, universitetləri qurtarıblar, gəldilər belə.